Milli Qurtuluş Günü münasibətilə Salyanda keçirilən tədbirin iştirakçıları əvvəlcə ümumilli lider Heydər Əliyevin abidəsinin önünə gül dəstələri qoyub xatirəsinə ehtiramla yad ediblər. Toplantıda çıxış edən rayon icra hakimiyyətinin başçısı Tahir Kərimov Azərbaycanın ən yeni tarixinə qısa nəzər salıb qeyd edib ki, ötən əsrin 90-cı illərində dövlət müstəqilliyini bərpa edən Azərbaycan onu yalnız ümumilli lider Heydər Əliyevin qətiyyəti, müdrik siyasəti nəticəsində qoruya və möhkəmləndirə bildi. Bugün prezident İlham Əliyevin lideri ilə ölkəmizin əldə etdiyi uğurlar tədbirdə xüsusi vurğulanıb. Tədbir konsert proqramı ilə başa çatıb.